Yani suallara kestiriyor. Deməli, ilk sualımızdan başlayaq. Sual belədir. Sualda bizdən soruşurdu ki, hal-hazırda suallar sizin karşınızda açıldı yoldaşlar. Birinci sualda soruşurdu ki, xəritə sxemində işarələnmiş ərazilərə aid olan xüsusiyyətləri müəyyən edin. Aid olan xüsusiyyətləri müəyyən edin. İşarələnmiş ərazilər gördüyünüz kimi subtropik Aralıq dənizi iqlim qurşaqlarıdır. Bu bölgələrdə çod yarpaqlı meşə və kolluqlar geniş yayılıb. Hansı ki, Çilinin mərkəzi. Bu hissədə biz işarə edə bilərik ki, Cape Town şəhəri və Avstraliyanın cənub şərq və cənub qərb bölgəsi. Bu bölgələrin təbii zonası subtropik iqlim qurşaqları Aralıq dənizi iqlim tipinə düşən çod yarpaqlı meşə və kolluqlar təbii zonasıdır. Gəlin xüsusiyyətlərə diqqət edək. Mövsümü dəyişən, o cümlədən muson meşələri əlbəttə ki, bu yanlışdır, getdi. Təbii zonası yayılmışdır, yanlışdır. Qəhvəyi torpaqlarda, bəli, bu doğrudur. Qara çöhrə, dəfnə, küknar, zeytun və sitrus meyvələri bitir. İki, quraqlığa davamlı seyrək baobab, butulka ağacı, palma, evkalipt və akasiya ağacları bitir. Bu, əlbəttə ki, yanlışdır. Bu bölgələrdə biz qeyd eləyəcəyik ki, deməli, yay ayları isti və quru, qış isə mülayim və rütubətli keçir. Deməli, 4 tropika görə həmçinin həmişə qırmızı qonur torpaqlarda ağaclar seyrək, ot, bitkiləri və heyvanlar aləmi zəngindir. Qırmızı qonur torpaqlar burada mövcud deyil. Həmişə yaşıl çod yarpaqlı meşələr və kolluqlar təbii zonası yayılmışdır, doğrudur. Cavab 2, 4 və 6 variant Y variantı hesab edildi. Növbəti test tapşırığına diqqət edirik yoldaşlar. İkinci sual. Sualda bizə deyir ki, Xəzər dənizinin səviyyəsi qalxarsa, bilirsiniz Xəzər duzlu su kütləsidir. Hansı proses baş verər və bu coğrafi təbəqənin hansı ümumi qanuna uyğunluğuna müvafiqdir? Yoldaşlar, Xəzər dənizi səviyyəsi qalxdığı zaman Xəzərin sahilində olan yarımsahra ərazilərdə bataqlıq və şoranlıqların sahəsi genişlənir. Həmçinin yeraltı suyun səviyyəsi yüksələr, özü şor yeraltı suyun səviyyəsi yüksələr və bir komponentin dəyişməsi ilə ərazidə olan bütün təbii komplekslərin formu dəyişməsinə biz bütövlülük qanununa uyğunluğunun pozulması demişdik. Doğru cavab yoldaşlar D bəndi hesab edildi ikinci test tapşırığında. Üçüncü suala biz nəzər yetiririk. Sualda bizə deyir ki, uyğunluq pozulmuşdur. Diqqətlə baxsanız, qırmızı qonur torpaqlar daha çox subekvatorial iqlim qurşaqlarında, savanna və seyrək meşələrdədir. Dekan yaylası bu doğrudur. Qəhvəyi torpaq, çod yarpaqlı meşə və kolluqlarda, Pirine yarımadası, İspaniya ərazisi, Meseta yaylası bu da doğrudur. Boz qonur torpaqlar Laplat ovalığı qeyd edilib. Laplat ovalığı bildiyiniz kimi əsasən çöl zonalardır. Çöl zonalarında əsasən qırmızı qara torpaqlar geniş yayılıb. Ona görə də burada yanlışlıq mövcuddur. Odzol torpaqlar bəli, tayqa meşələrindədir, iynə yarpaqlı meşələrdədir və Qərbi Sibir ərazisində mövcuddur. Bu doğrudur. Tundra gileyli torpaqlar əlbəttə ki subarktik iqlim qurşağındadır, keçid iqlim qurşağında. Amma burada yazılıb bizə Kiviana yaylası. Kiviana yaylası bildiyiniz kimi yoldaşlar subekvatorial iqlim qurşağına düşürdü. Ona görə də biz götürəcəyik yanlış verilən kimi 3 və 5. Uyğunluğun pozulduğu sıra C variantında 4. Dördüncü test tapşırığına nəzər yetiririk. Dördüncü sualda bizə deyir ki, xəritə sxeminə əsasən xüsusiyyətlərin müvafiq olaraq hansı təbii zonalara uyğun gəldiyini müəyyən edin. Yoldaşlar, bir şimal savannalar, iki subtropikin çöl zonaları, pampalar, üç Atakama səhrası, dört cənub savannalar, yəni söhbət burada gedəcək Kampos adlı təbii zonadan, beş isə təbii ki, bura Patagoniya yarım səhralarıdır. Cənubi yarım kürəsinin ən məhsuldar və geniş taxılçılıq zonasıdır. Burada qara, qırmızı qara torpaqlar olduğu üçün iki olacaq yoldaşlar. A. Hündür boylu otlar arasında palma və akasiyalar bitir. Bu olacaq şimal subekvatorial 1-ə B. Bu təbii zonada qabığından aşıq maddəsi kimi istifadə edilən kebraç ağacı daha məşhurdur. Yoldaşlar, bu cənub savannalardır. 4 olacaq C. Yağıntılar azlığı və az məhsuldar boz qonur torpaqların yayıldığı ərazilərdə ot bitkiləri və tikanlı kollar bitir. Bu Patagoniya yarım səhralarıdır. 5 olacaq D. Bu təbii zonada havadan düşən yağıntı növləri üstünlük təşkil edir. Havadan düşən yağıntı növləri şehtdir. Şehtdə tropik səhraların əsas belə deyim yağıntı növüdür. 3-ə də gedəcək Y. Deməli cavab belə oldu. 1 B, 2 A, 3 Y, 4 C, 5 D. Düzgün cavab B bəndidir yoldaşlar, dördüncü sualdır. Növbəti sualımıza diqqət edirik.
horizontalında yuyulma qatı üçün verilmiş fikirlərdən doğru olanı seçin. Yuyulma qatı bildiyimiz kimi ikinci, yəni səthdən dərinliyə doğru gedəndə ikinci qatdır. Ana sur qatından yuxarıda yerləşən qatın adı yuyulma materialların toplandığı qatdır və rəngi çox tünd qara qəhvəyi rəngidir. Bu yuyulma materialların toplandığı qata aiddir. Açıq rənglidir və qidalı maddələr az olduğundan məhsuldarlığı aşağıdır. Bəli, yuyulma qatı olduğu üçün açıq rənglidir. Doğru cavab B bəndidir. Bitki və heyvan qalıqları bu qatda toplandığı üçün yüksək məhsuldarlığa malikdir. Bu humus qatıdır, yəni torpağın ən üst hissəsi. Killi hissəciklərlə zəngin olduğundan çox küp vəziyyətdə olan yuyulma materialların toplandığı qatdır. Dərinliyə doğru humusun miqdarı azaldıqca rəngin tündlüyü azalır. Bu da humus qatına aiddir, səthə aiddir. Ona görə də düzgün cavab B bəndidir. 6. Afrika materikinə aid olmayan xüsusiyyəti müəyyən edin. Şimal hissəsi qərbdən şərqə geniş məsafədə uzanmaqla yüksək təzyiq sahəsində yerləşir. Bəli, tropiklərdə ən ava yüksək təzyiqdir. Doğrudur. Şərq hissəsinin relyefi hündür olması Atlantik okeanı hövzəsinə aid olan çayların daha geniş sahə tutmasına səbəb olmuşdur. Bəli, ona görə də meyillilik şərqdən qərbə doğru olduğu üçün Atlantik okeanına tökülən çaylar daha çoxdur. Bu da doğrudur. Cənub səhraları üçün xarakterik olan Velvitsia bitkisinin boyu 50 santimetr olsa da kökləri 3 metr dərinliyə gedir, yeraltı sularla qidalana bildiyi üçün. Bu da doğrudur. Şimal savanna zonasında uca boylu xalqlar, Tutsilər, Nilotlar və Masailər yazılıb. Bu da doğrudur. Masailər, Nilotlar və Tutsilər şimal savannalardadır. Y variantında isə şərq hissə əsasən düzənliklərdən, qərb hissə cavan dağlardan və yaylalardan ibarətdir. Bu fikir doğru deyil. Bu fikir Şimali Amerika və Cənubi Amerika materiklərinə aiddir. Ona görə də düzgün cavab oldu yoldaşlar. Y variantı. 7-ci test tapşırığına baxırıq. İqlim diaqramına uyğun olanları müəyyən edin. Yoldaşlar, burada temperatur təxminən 3-5 selsiyədən başlayıb, müvafiq olaraq 15-18 selsiyəyə qədər qalxmışdır. Gözəl insanlar, burada yağıntılar aylar üzrə bərabər paylanmış və 753 mm yağıntı var. Bu, şimal yarımkürəsində mülayim iqlim qurşağının dəniz iqlim tipinə uyğun gəlir. Yəni, biz bunu daha çox Qərbi Avropaya deyə bilərik. Fiziki aşınma intensivdir, fikri yanlışdır. Əsasən tropik səhralarda və kontinental bölgələrdə bu hadisə baş verir. İl boyu rütubətli hava axınlarının təsiri altında olur, bəli. Qərb küləklərinin təsiri ilə okeanlardan quruya doğru bilirsiniz ki, bol miqdarda rütubət gəlir. Çox yarüstü meşələr termini, bilirsiniz ki, 4 yarüstüdən ibarət olan əsas meşələr ekvatorial iqlim qurşağında olduğu üçün bunun mülayimlərə aid edə bilmərik. Dənya ikinciliyi üstünlük təşkil edir, bəli, çünki rütubət il boyu bərabər paylanır. 4 doğrudur. Enli yarpaq təbii meşələr zonasında qonur meşə torpaqları geniş yayılıb 5 də doğrudur. Passat daimi küləklərin təsirinə məruz qalır fikri yanlışdır. Bu ərazilərdə daha çox qərb küləklərinin təsiri güclüdür. Cavab 2, 4 və 5 variant yoldaşlar A bəndi hesab edildi. Növbəti test tapşırığına nəzər yetirdik. Xəritə sxemdə rəqəmlərə müvafiq gələn ərazilərin xüsusiyyətlərini müəyyənləşdirin. Birinci ərazi Pirenei yarımadası. İkinci ərazi Ərəbistan yarımadası, üç Hindistan yarımadası, dörd isə Hindçin yarımadasıdır. İlin çox hissəsində quru və isti tropik hava hakim olur. Əlbəttə ki, bu iki Ərəbistana aiddir. İkiyə getdi gözəl yoldaşlar deməli A. Rubin, topaz, safir, almaz kimi qiymətli daşlar ilə qədimdən məşhur olmuşdur. Bura Hindistan yarımadası aiddir. Üçə gedəcək yoldaşlar B. Mis, nikel, boksit və volfram. Dünyanın əsas qala volfram qurşağı Hindçin yarımadasıdır. Dördə gedəcək yoldaşlar C. Zodyarpaklı meşələr və kolluqlar geniş yayılmışdır. O da Pirenei yarımadasıdır. Birə də gedəcək D. Bir D. Deməli A-ya getdi. Ümumi hərflərlə baxsaq A-ya getdi 2. B-ya getdi 3. C-ya 4. D-ya da 1. Düzgün cavab yoldaşlar C bəndi hesab olundu. 8-ci sualdır. Növbəti test tapşırığı. Cənubi Sibirdə yerləşən Altay dağlarında hündürlük qurşaqları sxeminə əsasən sual işarəsinin yerinə hansı zonanın adı yazılmalıdır? Baxın, bura nə yazılmalıdır? Gəlin baxaq. Təbii ki, Altay dağlarının ətəklərindən biz zirvələrinə qalxsaq, əvvəla bizim üçün burada qeyd olunacaq ətəklərdə çöl və meşə çöllər. Üzərində gələcək əlbəttə ki, enli yarpaqlı meşələr. Enli yarpaqlı meşələr. Ondan sonra müvafiq olaraq gələcək yoldaşlar, deməli, dağlıq iynəyarpaq meşələr. Həmçinin yoldaşlar, ardınca gələcək bizim üçün verilənlərdən Alp və Subalp çimənliyi
Alp Subalp çəmənliyi və zirvələrdə biz qeyd eləyəcəyik Nival və Buzlaq landşaftı. Nival və Buzlaq. Sual işarəsinin yerinə bizdə Alp və Subalp çəmənlikləri qeyd olunmalıdır. Doğru cavab verilənlərdə əlbəttə ki C bəndi hesab edildi. 10-cu test tapşırığına nəzər yetiririk. 10-cu test tapşırığı olduğu zaman maraqlı bir test nümunəsidir. Yerin günəşə nisbətən mövqeyinin təsvir edildiği sxemlərə əsasən, əvvəl sxemlərə diqqət eləsəz, birinci sxemdə şimal qütbü dairəsində gördüyünüz kimi qütb gündüzləridir. Bu tarixin adı 22 iyun tarixidir. 22 iyun tarixi ekvatora nəzərən şimal üçün, şimal yarım kürəsi üçün yay fəsli, cənub yarım kürəsi üçün isə qış fəslini ifadə edir. Amma bu vəziyyətdə siz görürsünüz ki, cənub qütb dairəsində bir qütb gündüzüdür. Bu tarixin adı 22 dekabr tarixidir. 22 dekabr tarixi gözəl yoldaşlar, şimal yarım kürəsi üçün qışı, cənub yarım kürəsi üçün isə yayı xarakterize edir. Gəlin indi nəzər yetirək Afrika materikinin təbii zonalarına. Afrika materikində birinci işarələnmiş təbii zona ekvatoriyaldır, həmişə yaşıl rütubətli ekvatorial meşələrdir. İkinci təbii zona dəyişkən rütubətli meşələrdir. Üçüncü təbii zona savannalardır. Dördüncü təbii zona səhra landşaftıdır yoldaşlar, səhra. Beşinci təbii zona zodiarpaqlı meşə ve kolluqlar landşaftıdır. Ve altıncı təbii zona yükseklik kurşaqlarıdır. Yoldaşlar, yükseklik kurşaqları, yəni dağlıq landşaft deməkdir. Gəlin nəzər yetirək. Deməli belə. Devam edelim güzel yoldaşlar. Deməli belə. Yükseklik kurşaqlarını biz müəyyənləşdirdik. İndi xüsusiyyətlərə bir-bir diqqət edək. Yoldaşlar, birinci distraktorda dedik ki, ikinci vəziyyət gördüyünüz kimi 22 dekabr tarixidir. Cənub yarım kürəsi bildiyiniz kimi bu dövrdə yaydır. Üç nömrəli təbii zona, yəni cənub savannalardan söhbət gedir. Üç nömrəli təbii zonada yaşayan heyvanlar şimala doğru miqrasiya edir. Bu fikir yanlışdır. Çünki 22 dekabrda cənubda yay olduğu üçün heyvanlar əksinə cənuba doğru miqrasiya edir. Yəni rütubətə doğru, şimala doğru niyə getsinlər ki? Deməli, birinci fikir yanlışdır. Davam edirik ikinci fikrə. Birinci vəziyyətdə, yəni 22 iyunda şimal yarım kürəsində, şimalda o zaman yaydır. 4 nömrəli təbii zona, yəni səhralarda saç çuxurlarının aşınması intensivləşir. Çünki burada fiziki aşınma güclənir. Gündüz ətdən artıq isti gecə də kəskin soyuq olduğu üçün burada fiziki aşınma intensivləşir. İkinci fikir doğrudur. Üçə baxırıq. İkinci vəziyyətdə, yəni 22 dekabrda. Cənub yarım kürəsində, yəni cənubda yay olduqda. 2 nömrəli təbii zona, yəni dəyişkən rütubətli meşələr zonasında atmosfer yağıntıların miqdarı kəskin şəkildə azalır fikri yanlışdır. Çünki ekvatorialın gəlməsi ilə orada atmosfer yağıntıları azala bilməz, əksinə artır. Dördə baxırıq. Birinci vəziyyət 22 iyun tarixidir. Cənub yarım kürəsində qışdır. Cənub yarım kürəsində qış olanda, deməli, 5 nömrəli təbii zona, hansı ki bu çodyarpaqlı meşələr zonasıdır və cənubda qışdır deyə bura mülayim hava kütlələri gəlir. Mülayim hava kütlələri qalxan hava alçaq təzyiq yaratdığı üçün bu təbii zona, yəni 5 nömrəli təbii zona alçaq təzyiq sahəsində keçir. Bu fikir doğrudur. 2-4. Beşinci fikrə baxırıq. İkinci vəziyyətdə, yəni 22 dekabrda, şimal yarım kürəsi, yəni şimalda qış olanda, 3 nömrəli təbii zonada, yəni savannalarda, 3 nömrəli təbii zonalarda yaşayan heyvanlar cənuba doğru miqrasiya edir. Yanlışdır. Üzr istəyirəm, ikinci vəziyyətə görə, 22 dekabra görə, bəli, doğrudur. 3 nömrəli təbii zonada olan heyvanlar quraqlıq dövrü başladığı üçün şimalda qış olanda, onlar cənuba doğru miqrasiya edirlər. Deməli, bu fikir də doğrudur. Deməli, düzgün cavabımız 2, 4, 5, variant B bəndidir. Altıncı fikrə diqqət edirik. Birinci, ikinci vəziyyətdə, bir nömrəli təbii zonada, yəni ekvatorialda, il ərzində ən yüksək orta sutkalıq temperatur formalaşır. Bir də üzr istəyirəm, mən beşinci xüsusiyyəti bir də oxuyub. Beşinci xüsusiyyətdə şimala doğru deyir. Bir dəqiqə buna fikir verək. İkinci vəziyyətdə, yəni 22 dekabrda, şimal yarım kürəsindəki 3 nömrəli təbii zonada yaşayan heyvanlar, deməli belə, ikinci vəziyyətdə, bəli, 22 dekabrda yəni, şimal yarım kürəsində qış olduğu zaman, 3 nömrəli təbii zonada, 3 nömrəli təbii zonada şimal yarım kürəsində savannalarıdır. Yaşayan heyvanlar
Cənuba doğru miqrasiya edir. Bəli, bu ifadə doğrudur. 2, 4, 5. Birinci, ikinci vəziyyətlərdə bir nömrəli təbii il ərzində ən yüksək orta skalar temperatur formalaşır. Bu fikir yanlışdır. Ona görə də orada bilirsiniz ki, tropiklərdə bu daha yüksək olduğu üçün cavabımız 2, 4, 5 variant B bəndi hesab edildi. 11-ci suala diqqət edirik. Landşaftların yayıldığı əraziləri müvafiq olaraq müəyyən edin. Yoldaşlar, səhra verib bizə, meşə çöl və arid seyrək meşələr verib və qarışıq meşələr verib. Karpat dağlarının ətəklərindən Yenisey, belə deyək, çayına qədər yayılmış təbii zonamızın adı meşə çöllər və arid seyrək meşələrdir. Yəni, ikinciyə getdi, bir. Baltik dənizinin cənub şərq sahillərindən Yenisey çayına qədər olan ərazilərdə qarışıq meşələr zonası yayılıb. Üçə gedəcək ki, Xəzərin şərq sahillərindən Xuanxı çayının orta axırına qədər isə səhralar gedir. Çünki kontinental bölgədir artıq orada. Birə də gedəcək 3. 3, 1 və 2 doğru variant D bəndi hesab edildi. 12. Aşağıda verilən xüsusiyyətlər Avstraliya materikinin hansı endemik bitkisinə aiddir? İstər rütubətli tropik meşələrdə, istərsə də quraq səhralarda bitir. Oduncağın möhkəm olduğuna görə ondan qiymətli tikinti materialı kimi istifadə olunur. Yarpaqlarındakı efir yağlarının olması ondan dərman və yağ boyaq maddələri almağa imkan verir. Yoldaşlar, burada doğru cavab əlbəttə olacaq verilənlərdən təbii ki, evkalipt ağacı. Doğru cavab B bəndi. Növbəti sual. Avstraliya materikində iqlim diaqramlarının aid olduğu şəhərləri, yerləşmişləri təbii zonaları müvafiq olaraq müəyyən edin. Gözəl insanlar, Avstraliya materikinə aid olan əvvəlcə biz iqlim diaqramlarına aid olduğu şəhərlərə diqqət edək. Yenə burada siz temperaturun müvafiq olaraq o 20 selsini keçmədiyini, təxminən 18 selsidə və təxminən 5-6 selsidə qaldığını gördünüz cənub yarımkürəsində. Yağıntılar il boyu bərabər paylandı və 642 mm yağıntı gördünüz. Bu cənub yarımkürəsinin əlbəttə ki olacaq mülayim, belə deyək, iqlim qurşağı. Cənub mülayimə düşən, təbii ki, şəhərin adı olacaq Hobart şəhəri. Hobart şəhəri, yəni 2. Yoldaşlar, burada siz nə görürsünüz? Temperatur təxminən 23-25 selsidən başlayıb 12-13 selsiyə qədər düşür və cənubun qış ayları, iyuni, il, avqust ayları, yağıntılı, dekabr, yanvarı, quraqdırsa, bu cənub yarım kürəsinin olacaq, yadda saxlayın, subtropik iqlim qurşağının Aralıq dənizi, yəni Perth şəhəri 5. 5. Ardınca siz görürsünüz, üçüncüdə temperatur 20 selsinin altına düşür, 20 selsinin altına düşür. Deməli, bu subekvatorialda ola bilməz, bu sizi çaşdırmasın. Və subekvatorial olmadığı başqa curardan bilinər. Siz gördüyünüz kimi, cənub yarım kürəsinin qış aylarında subekvatorialda yağıntılar kəskin azalır, amma burada kəskin azalma mövcud deyil, yəni yağıntılar var. 10 selsinin altına düşdüyü üçün bura rütubətli tropiklərə doğru uzanır. Bu şəhərin adı Brisbane şəhəridir, materikin şərq hissəsində olan, yəni 6. Və son olaraq dördüncüdə biz burada danışacaq təbii ki, 20-22 selsidən başlayıb, müsbət 10 selsiyə qədər düşüb, yağıntıları bərabər paylanan subtropikin bütün fəsillərdə bol rütubətli iqlim tipindən, burada bizə uyğun gələcək verilənlərdən təbii ki 3, yəni Melbourne şəhəri. Yoldaşlar, indi gəlin bir-bir diqqət edək. Hobart şəhərində siz bilirsiniz ki, təbii zonanın adı hesab olunacaq qarışıq meşələr, yəni C. Perth şəhərində təbii zonanın adı olacaq çox yarpaqlı meşə kolluqlar B. Brisbane şəhərində dəyişən rütubətli meşələr A. Və yenidən Melbourne şəhərində olacaq çod yarpaqlı meşə və kolluqlar, yəni B. Deməli, 2 və 4-də eyni təbii zonadır. Çünki Avstraliya materikinin cənub-qərb və cənub-şərq hissələrində çod yarpaqlı meşə və kolluqlar zonası geniş yayılıb. Bu çox çətin sual idi. Ona görə də burada doğru cavab oldu. Yoldaşlar, B bəndi. Növbəti test tapşırığına diqqət edirik. 14-cü sual. Venn diaqramında ştrixlənmiş hissəyə aid olan xüsusiyyətləri müəyyən edin. Avstraliya və Şimali Amerika verilir. Venn diaqramında işarələnmiş hissə olan ortaq cəhətidir. Dəyişən rütubətli meşələrə maliklər doğrudur. Bir, ortaq cəhətdir. Heyvanlar aləmi əsasən endemikdir, Avstraliyaya aiddir. Şimali Amerikada yox.
Göllerin ekseri tektoniktir. Aksine Şimali Amerika'da bilirsiniz göller daha çok buzlak menşelidir. Sakin okyanus özdesine ait olan çaylar çok kısa ve curusludur. Çünkü Şimali Amerika'ya ait değil. Çünkü orada Yukon, Colorado, Kolombiya gibi çaylar hepten artık büyük çaylardı. Sakin okyanus özdesinde. İki yarım küre doğrudur. Avustralya şimalda ve canıbda ve şerde, Şimali Amerika şimalda ve gerbdedir. Olacak 1-5 ve sonuncu 6. Arazisinde kadim dağ mevcuttur. Avustralya'da Büyük Suarez Dağlar, Şimali Amerika'da ise Appalach Dağları. Cevap 1-5-6 varyant B bendi hesap edildi. Növbəti test tapşırığına nəzər yetirsək, Şimali Amerika materikinin xəritə sxeminə əsasən rəqəmlərə müvafiq gələn torpaq tiplərini müəyyən edib yazın. Yoldaşlar, birinci təbii zonamızın adı təbii ki, iyi yarpaqlı meşələr zonasıdır. Burada daha çox odzol torpaqlara biz rast gələcəyik. İkinci təbii zonamızın adı isti və rütubətli ərazilərdə dəyişən, belə deyək, rütubətli meşələrdir. Burada daha çox qırmızı ve sarı torpaqlara biz rast gələcəyik. Üçüncü təbii zonamız həm qarışıq, həm də enli yarpaqlı meşələrin olduğu ərazidir. Ona görə də biz burada danışacağıq daha çox qonur və qismən qəhvəyi meşə torpaqlarından ümumi şəkildə. Və dördüncü təbii zonu çöl və meşə çölləridir. Çöl və meşə çöllərinin torpaqlarında isə biz ən çox qara və şabaldı torpaqlardan bəhs edə bilərik. Doğru cavab yoldaşlar verilənlərdən B variantı hesab edildi. 16-cı test tapşırığına nəzər yetiririk. Coğrafi təbəqənin inkişafının biogeninə qədərki mərhələsi, yəni canlıların sürətli inkişafına qədər olan mərhələsindən danışırıq. Biogenə qədərki mərhələ bildiyimiz kimi kriptozoy, yəni gizli həyatı əhatə eləyir. Üzüm mənşəli çökmə süxurlar və torpaq yenicə yaranmağa başlamışdı. Bu fikir doğrudur. Bitki örtüyünün okeanda və quruda intensiv inkişaf atmosferin əsası dəyişiklik yaratdı. Bu biogen mərhələyə aid. Biogen mərhələ ona görə yanlışdır. Atmosferdə kondensasiya prosesi güclənmiş intensiv yağışlar yağmışdır. Doğrudur. Xarici təbəqələr arasında qarşılıq əlaqələr daha da mürəkkəb xarakter almağa başlamışdır. Bu biogen mərhələdir. Yanlışdır. Atmosferdə əsasən vulkan mənşəli toz, kül hissəcikləri, karbon və digər təsirsiz qazlarla zəngin olmuşdur. Vulkan püskürmələrinə görə bu da doğrudur. Troposferdə sərbəst oksigen sürətlə artması heyvanlar aləminin təkamülünün intensivi. Bu da biogen mərhələsidir. Əgər bizdə biogen mərhələsi soruşsaydı, cavab 2, 4, 6 olardı. Amma biogenə qədər 2 mərhələ soruşduğu üçün 1, 3, 5 düzgün cavab yoldaşlar A bəndi hesab edildi. 17-ci sual. Materiklərin uclar nöqtələrinin hansı təbii zonalarda yerləşdiyi müvafiq olaraq müəyyən edilir? Meşə tundra və tundra subarktik iqlim qurşağıdır. Subarktikə verilənlərdən Dejinyov, Skot Yarımadasında 2 və bir də Sent Charles Labrador Yarımadasında düşür. 5. Savanna seyrək meşələrə. Müvafiq olaraq yoldaşlar, savanna seyrək meşələr təbii zonasına uyğun gəlir. Raskhafın burnu və bir də təbii ki Kalinyas burnu. 1 və yoldaşlar 6. Sonra diğer farklı meşhur çoğunluklara uygun gelir. Avustralya'nın Canıb Nüluskar noktası, Canıb Şark Burnu ve Avrupa'nın Gərbi ve bir de Avrasya'nın Gərbi noktası Roka Burnu. 3 ve yoldaşlar 4. Demek ki 2, 5, 1, 6, 3, 4 düzgün cevap C bendi hesap edildi 17. sualı. Növbəti test tapışırığına keçid edirik. Sualda bize deyir ki, uyğunluğu müəyyən edin. Uyğunluğu müəyyən edin. Deməli, iqlim tipi təbii zona torpaq tipi yayıldığı ərazi mülayim dəniz. Orada bəli, enli yarpaq meşələr yayılır. Torpağı qonur meşə torpağıdır və Qərbi Avropa ərazisində mövcuddur. Bir də doğrudur uyğunluq. Musson iqlim tipində musson meşələri doğrudur, amma qara torpaq orada işləri korluyur. Mülayim kontinentalda tundra olmaz. Tundra meşə tundra subarktikdədir, bu da yanlışdır. Aralıq dənizi bəli, subtropikdir. Həmişə yaşıl dolu yarpaqlı meşə çoluqlarda qəhvəyi torpaqlar geniş yayılır və Cənubi Avropada həqiqətən mövcuddur. Tropik səhralarda çöl zonası ola bilməz. Ona görə də cavab 1 və 4-cü hesab edildi. Variant B bəndi. Növbəti test tapşırığına diqqət edirik. Xəritə sxeminə əsasən qranulun ən iri istehsalçılarını müəyyən edin. Qranul bildiyimiz kimi üst bataqlıqlardan əldə olunur və bu məhsul əlbəttə ki İsveç, Almanya və Çində daha çox istifadə olunurdu evlərin qızdırılmasında. 3, 4, 5 cevap C variantı hesab edildi. Yoldaşlar, növbəti sual. Avropa ölkələrində raps yağı istehsalının genişləndirilməsinin üstünlüklərini qeyd edin.
Deməli, tələbat tam ödəyə bilməsi yox. Ekoloji cəhətdən təmiz olması 2. Məişətdə geniş istifadə yox. Aviasiyada yanacaq kimi yox. İqtisadi cəhətdən ucuz başa gəlməsi 5 və alternativ enerji mənbəyi olması 6. Cavab 2, 5, 6. Variant yoldaşlar B bəndi. Növbəti test tapşırığına nəzər yetiririk. 21-ci sual. Orta çox illik deməli iqlim göstəricilərinə əsasən ərazilərdə yaranan təbii kompleksləri müəyyən edin. Baxaq. Deməli, birinci bizə verib ki, temperatur orta illik temperatur 14 selsidir. İllik yağıntılar 300-dür və buxarlanma qabiliyyəti 1200-dür. Deməli, əmsal vahiddən kiçikdir və bu daha çox səhralarda və yarım səhralara uyğun gəlir. İkinci də orta illik temperatur 10 selsinin yuxarında 11, 820 mm yağıntı və 1100 mm buxarlanma qabiliyyəti, rütubətlər əmsal 0.8 ilə 1 arasında olduğu üçün bu çod yarpaqlı meşə və kolluqlara uyğun gəlir. Və orta illik temperatur 10 selsinin altında 400'ün 380'da miqdara yağıntı, rütubətlər əmsal vahiddən böyük olması mülayimin tayqalarına uyğun gəlir. Düzgün cavab A variantı hesab olundu. Növbəti test tapşırığına nəzər yetiririk yoldaşlar. Uçqar nöqtəsi və ya uçqar nöqtələri subtropik iqlim qoşan yerləşən materiklərə aid olan xüsusiyyətləri müəyyən edin. Gəlin yadımıza salaq. Yoldaşlar, Şimali Amerikanın heç bir uçqar nöqtəsi subtropikdə yerləşmir. Avrasiya materikinin var uçqar nöqtələri ki, subtropikdə olan. Avrasiyanın müvafiq olaraq yoldaşlar, qərb uçqar nöqtəsi subtropikdədir. Həmçinin Afrika materikində biz nəzər yetirsək, Afrika materikinin müvafiq olaraq həm şimal, həm də cənub uzqar nöqtələri subtropikdədir. Avstraliya materikini biz müqayisə eləsək, Avstraliya materikinin bildiyimiz kimi cənub uzqar nöqtəsi subtropikdədir. Və Cənubi Amerikada da yoxdur, Antarktidada da yoxdur. Deməli, biz Avrasiya, Afrika və Avstraliyaya aid olan xüsusiyyətləri seçməliyik. Bütün okeanlar əhatə olunmuşdur. Şimal və şimal-qərb hissəsi seysmik cəhətdən sabit, şərqi, Cənubi və mərkəzi seysmik cəhətdən aktivdir. Bu Avrasiya aiddir. 1. Ant dağlarının davamı buradadır. Vulkanlar mövcuddur. Ən az yağıntı alan, ən soyuq materikdir. Bu materik Antarktidadır. Erebus Terror vulkanları var. O heç təbii ki verilən şərti ödəmədi. Antarktida bizə lazım deyil. Mülayim və subtropik iqlim quruşaqlarında səhralar mövcuddur. İki keçid iqlim quruşağı bir-biri ilə qonşudur. Bura Avrasiya materiki aiddir. Subtropikdə Dəşli-Kəbir, mülayimdə Qaraqum, Qızılqum, Qobi səhraları. Eyni zamanda Cənubi Asiyada subtropik və subekvatoral iqlim quşaqların qonşu olması. 1-3. Lagun mənşəli gölü mövcuddur. Bu, Cənubi Amerikadır, Maracaybo gölü. Şaqılı quruşaqlıq özünü aydın göstərir Ant dağlarında və ən rütubətli materikdir. Bizə Cənubi Amerika lazım deyil, yanlışdır bu ifadə. Qərbində seysmikliyi özünü aydın göstərir. Tektonik çatılar və qeyzərlər mövcuddur. Söhbət San Andres qırılmasının hesabına formalaşmış Kaliforniya çatından gedir. Bu, Şimali Amerikaya aiddir, bu da bizə lazım deyil. Ərazisində əksər hissəsi tropik işıqlanma quruşağında yerləşir. İqlim quruşaqları və təbii zonalar təkrarlanır. Bu Afrikaya aiddir. 6 bizə doğrudur. 1, 3, 6. Və sonuncu, vulkanizm və tektonik hərəkətlər müşahidə edilmir. Edilmir. Dağ buzlaqları yoxdur. Əsas təbii zonal savanna və səhralardır. Təbii ki, bu ifadə Avstraliyaya aiddir. Cavab 1, 3, 6 və 7. Düzgün cavab C bəndi hesab edildi. 23-cü suala biz nəzər yetiririk yoldaşlar. Bizə burada nə deyir? Xəritə sxeminə əsasən müvafiq olaraq təkilə məkan, Qaraqum, Rubəlxali və Tar səhrasını müəyyən edin. Yoldaşlar, təkilə məkan səhrasına biz baxdıqda, bura Çinin müvafiq olaraq qərbi, yəni 6 olacaq. Qaraqum biz baxdıqda, təbii ki, Türkmənistanda Qaraqum, Özbəkistanda Qızılqumdur, bu bizdə 4 olacaq. Rubəlxali səhrası, bilirsiniz ki, Ərəbistanda böyük nə, deməli Suriya, böyük nə, kiçik nədir, Rubəlxali, Rubəlxaliyə düşür 7. Tar sərhəsi isə Pakistan-Hindistan sərhəddində olacaq 9. 6, 4, 7 və 9. Arkadaşlar, bu oldu bizim səhralar. Selvas rütubətli ekvatorial meşələrdir. Xarakterik bitkilərini müəyyən edin. Bura aiddir çin ağacı, bura aiddir maniok və qırmızı ağac balsa. 2, 3 və 5. Arkadaşlar, efkalipt kazuarin butulka ağacı Avstraliya materikinə aid olan bitkilərdir. Velvitsia təbii ki Afrikanın cənubunda tropiklərə aid olan bitkidir. Qummi arabiki isə Afrikanın şimalında savannaların xarakterik bitkiləridir. Avstraliya materikində olmayan təbii zonaları bizdən soruşur.
Səhra yarım səhralar var. Çöl ve meşe çöller yoxdur. Deməli iki yoxdur. Zodyarpaklı meşe kolluqlar var. Tundra meşe tundra yoxdur. 2, 4 ve savanna seyrek meşeler var. Deməli bizde doğru cevap oldu. Olanlar 2, 4'dü. Olmayanları soruşduğu için biz doğru cevabı götürəcəyik yoldaşlar. Deməli olmayanları soruşduğu için doğru cevap olacak verilənlərdən. 2 ve 4. Növbəti test tapşırığına nəzər yetiririk. Yüksək meşəlik əmsalı ilə seçilən ölkələri müəyyən edin. Adama belə deyək ki, ölkə ərazisinin yarıdan çoxunun meşə ilə örtülü olduğu ölkələri biz götürəcəyik. Surinam 1, Gabon 3 və Kamboca 5. 1, 3 və 5. Bildiyiniz kimi bu ölkələrdə meşəlik əmsalı 70%-in üzərindəydi. Yoldaşlar, burada 27-ci sualda uyğunluğu müəyyən edin deyir. Birinci ada bizim üçün İslandiya adası verilib. İslandiya. İkinci ada bizim üçün yoldaşlar Kipr adası verilib. Kipr adası. Üçüncü ada isə bizə yoldaşlar verilib İrlandiya adası. Gəlin indi nəzər yetirək. İslandiya adası bütövlükdə subarktikdədir və onun təbii zonası hesab olunacaq tundra və meşə tundra. Yəni subarktikin təbii zonası. Kipr adası bütövlükdə subtropik aralıq dənizidir. Onun təbii zonası zodyarpaqlı meşə kolluqlar olacaq abi. İrlandiya adası bütövlükdə mülayim dənizdədir. Mülayim dənizdə onun əsas təbii zonası olacaq enliyarpaqlı meşələr. Yəni 1C, 2A, 3G hesab edildi. Növbəti test tapşırığına baxırıq. Cənubi Amerikada formalaşan iqlim və relyef amili burada təbii şəraitin və təsərrüfat sahələrinin müxtəlifinə səbəb. Materikdə aşağıdakı iqlim göstəricilərinə malik olan təbii zonaların yayıldığı ərazilər üçün yay ayları isti və yağıntılı. Bu, yadda saxlayırsınız. Ekvatorial hava kütləsinə görədir. Çünki subekvatoriala ekvatorial gəlir. Qış isə isti və qurudur. İsti və quru isə tropik hava kütlələrinin təsiri ilə baş verirdi. Üzr istəyirəm, bir saniyə. Aha, deməli belə. Deyir ki, sahəsi 18 milyon kilometr kvadrat olan materikin 20%-ni təşkil edən təbii zona, 20%-ni təşkil edən, əvvəlcə biz 18 milyonun 20%-ni tapacaq. 18 vurulsun, 20 bölünsün 100. Bunlar ixtisar yetdi yoldaşlar. Vuranda bu elədi 36, ona böləndə 3,6 milyon kilometr kvadrat. Bu oldu əlbəttə ki, müvafiq olaraq həmin o savannaların ümumi materik üzrə payı. Brazilyanın ümumi sahəsi 8,3 milyondur. Brazilya ərazisində 30%-ə qədər yayılıb. Brazilya ərazisində 30%-ə qədər. Yəni biz 8,5 milyonun da müvafiq olaraq 30%-ni tapacağıq. 8,5 milyonun 30%-ni tapdıqda görək bu nə eləyir? Deməli 8,5 vurulsun 30 bölünsün 100. 8,5 vurulsun 30 bölünsün 100. Bu da elədi yoldaşlar 2,55 milyon təşkil elədi. Bu iqlim göstəriciləri kənd təsərrüfatının bəzi sahələrinin inkişafını məhdudlaşdırır. Baxaq, verilən məlumat əsasən təbii zonanın yayıldığı ərazilərdə formalaşan iqlim qurşağını müəyyən edin və fikrinizi əsaslandırın. Cavab, subekvatorial iqlim qurşağı. Subekvatorial iqlim qurşağı olduğunu hardan bildik? Çünki ora yayda təsir elədi, ekvatorial hava kütləsi oldu isti rütubətli. Qışda ora təsir elədi yoldaşlar. Tropik hava kütləsi hava oldu isti və quru. 29-da verilən göstəricilərsən təbii zonanın Braziliyada tutduğu sahə. Braziliyada tutduğu sahə yoldaşlar tam 155 milyon. Tutduğu sahənin materikdəkinin neçə faizi olduğunu hesablayın. Materikdə tutduğu sahə nə qədərdir? 3,6. O zaman biz bunu belirləyəcəyik. 3,6 milyon olacaq 100% təbii zona və 2 tam %55 milyon olacaq yoldaşlar X. Bunu hesabladıqda əlbəttə ki X burada bərabərdir. Deməli bölünsün 3,6 təxminən 70 tam %83 faiz ərazi tutdu. Sonra ikinci tərəfində deyir ki, bu təbii zonanın necə adlandırıldığını yazın. Bu təbii zona bildiyiniz kimi Cənubi Amerikanın şimal yarımkürəsində adlandırılır Llanos, Cənubi Amerikanın Cənubi yarımkürəsində bu adlandırılır Campos. Verilən məlumatlara əsasən kənd təsərrüfatının inkişaf etdirilə bilməsi üçün müsbət amillər odur ki, bu ərazilərdə yayda yağıntı var deyə dəmiyə ikinciliyidir. Orta
illik temperatur soğuktur. Mənfi tərəf odur ki, qış aylarında bu ərazilər quraq olduğu üçün mütləq suvarma tələb edir. Suvarma tələb edir. Və yazar yoldaşlar, qış aylarında hava həddən artıq isti və necə olur yoldaşlar? İsti və quru olur. Bəs sağ ol. Bu da belə.